Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, buyurun baxın, ikinci qarına 4 aylıq yanında dişi balası olan birbaşı inək satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 18-20 litr, 1 ay 20 gündür də quyuya gəlib, yəni kələsini alıb. Buyurun baxın əziz qardaşlar. Qiyməti 3700 manata deyilir, real alanla qiymətlə razılaşma yeri var. Ünvan Cəlləbat rayonu. Real alıcılar buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. 4 aylıq yanında dişi balası var. 1 ay 20 gündə mal sahibi deyir ki, buğasını alıb. Südü də səhər axşam 18-20 litr. Mal sahibinin dediyinə görə. Kim almaq istəyirsə buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə var.